Salam əziz tamaşaçılar, xoş gördük hər birinizi. Lav TV'nin efirində müzakirə vaxtı sizinlə mənəm Ləman Ələşrəf qızı. Bugün xüsusilə əziz dostlar Rusiya ilə bağlı danışacağıq. Qonağım politoloq Professor Qabil Hüseynli ilə. Amma qonağımı salamlamazdan əvvəl bildirim ki, hazırda Ukrayna-Rusiya hərbi gəmisini də vurub. Ukrayna ordusunun Leningrad vilayətinə hücumu zamanı Kronştadtdakı Rusiya hərbi gəmisi də vurulub. Bu barədə Ukrayna Silahlı Qüvvələrinin PUA sistemləri qüvvələrinin komandanı Robert Brovdi danışıb. Onun sözlərinə görə Ukrayna ordusu planlı təmirə dayanan Boyki korvetinə zərbələr endirib. Qeydək ki, korvet 2013-cü ildən silahlanmaya qəbul edilib və yeri gəlmişkən əziz tamaşaçılar bilirsiniz ki, deməli dünən gecə həm də Putinin şəhəri Sankt-Peterburg vurulub və az əvvəl Zelenskinin bir açıqlamasını da yəqin ki, mən sizin diqqətinizə bayaq çatdırdım. Zelenski də açıqlamasında olduqca maraqlı məqamlara toxundu və bildirdi ki, həm öz ordusuna, silahlı qüvvələrinə, eyni zamanda kəşfiyyatına, bir çox deməli bölmələrə təşəkkürünü bildirdi və onu da bildirdi ki, Ukrayna ordusu Rusiyanın 1100 kilometr dərinliyinə qədər irəliləyib və elə Putinin doğma şəhərindəki Sankt-Peterburgdakı neft emalı zavodunu da içəridən dağıdıb. Az əvvəl Zelenskidən gələn bir açıqlamaydı. Dostlar, dediyim kimi bu həm də bəlkə də ötən gün Rusiya ordusunun Ukraynaya xüsusilə paytaxt Kiyevə hədəflənən hücumuna bir cavabı idi. Bilirsiniz ki, ötən gün Kiyevdə 19 nəfər öldürüldü, daha doğrusu şəhərlərində Ukraynanın Kiyevdə daxil olmaqla və buna bir cavabı idi, düşünmək olar. İstənilən halda Rusiya-Ukrayna müharibəsi, münaqişəsi öz gücü ilə davam etməkdədir və mən qonağımla söhbətimizə də elə buradan başlayacağım. Sizdən isə ricam, verilişimizi lütfən bəyənin və paylaşın. Qabil müəllim, xoş gəldiniz. Xoş vaxtınız olsun. Hörmətli tamaşaçılarımızı da salamlayıram. Çox sağ olun Qabil müəllim. Deməli, baxın, hazırda Peterburgda xaos yaşanır, xəbərləri gəldi. Putinin şəhəridir, hansı ki bugün orada bir beynəlxalq iqtisadi forum başlayır və Sankt-Peterburgun Pulkovo hava limanında 42 uçuş 2 saatdandır çox gecikir. Bu barədə hava limanının mətbuat xidməti məlumat yayıb və məlumata görə ehtiyat aerodromda da daha 12 reys uçuş üçün gözləyir. Qeyddə ki, bugün Peterburg Beynəlxalq İqtisadi Forumunun açılışıdır və Ukrayna ordusu da Sankt-Peterburg və Kronştadt şəhərinə PUA hücumu edib. Bayaq detallar haqqında danışdım. Buyurun, eşidirəm sizi. Yəni, təbii ki, bu cavab idi. Yəqin ki, ötən gün Kiyevə edilən hücuma bir cavab idi və bu müharibə öz gücü ilə davam etməkdədir. Zelenskinin açıqlaması isə həqiqətən də şok edicidir. 1100 kilometr Rusiyanın dərinliyinə işləyiblər. Əvvəl onu deyim ki, uzun müddətdir ki, Ukrayna ordusunun hazırlıqlarının əsas hədəfi Moskva və Leningrad, onlar Leningrad deyirlər, Sankt-Peterburg demirlər. Və Kiyevə hücum etdikdən sonra, Kiyevə yekəxana bir tərzdə səfirliklər, müxtəlif ölkələrin səfirliklərinə müraciət edərək səfirliyinizi Kiyevdən çıxarın, biz yaxın 2-3 gün ərzində Kiyevi alt-üst edəcəyik. Bunun cavabına sözsüz ki, Ukrayna hazırlaşmalıydı. Ukrayna Moskvanı və Leningradı vurmaq üçün bir aydan çoxdur hazırlaşır. Özü də PUA-larla vurmaq fikrində deyil. Onları raketlərlə, qanatlı raketlərlə, orta mənzilli raketlərlə və s. Bundan ötürü bu raketlərin ən azı əvvəl 30 dəsti hazırlandı. Hər Leningrad üçün və Moskva üçün. İndi də həmin dəstin, raketlərin sayı 40-dan çoxdur. 40-dan çoxdur. Bax, Kiyevə hücum etdikdən sonra və sonradan da səfirliklərə belə qorxuducu bir formada ki, Kiyevi tərk edin, sizin başınıza gələn fəlakətlər üçün biz cavabdeh deyilik, böyük fəlakətlər yaşanacaq. Dərhal Kiyevi tərk edin.
Onda Zelenski çıxış elədi, dedi ki, heç bir ölkənin səfiri Kiyevi tərk etməyəcək. Mən öz üzərimə götürürəm ki, onları müdafiə edəcəm. Onların başından bir tük də əskik olmayacaq. Bu, Putinin növbəti fırıldağıdır. Və sözsüz ki, Təhlükəsizlik Şurasının təcili icrası keçirildi. Təhlükəsizlik Şurasında belə deyək, FSB-nin, Ukrayna FSB-sinin sədri, ondan sonrasına Ukrayna GRU-sunun sədri, ondan sonrasına Daxili İşlər Nazirliyi, ondan sonrasına bütün güc nazirlikləri, Daxili İşlər Hərbi Nazirliyi olmaqla hamısı toplandı. Sözsüz ki, Təhlükəsizlik Şurasının sədri, o da orada olmaqla. Və müzakirə elədilər, belə qərara gəldilər ki, 2-3 gündən sonra Leningradda yekə-yekə güya dinc bir şəraitdə yaşayırlarmış kimi iqtisadi konqres keçiriləcək. Oraya müxtəlif ölkələrdən dəvətlər ediblər. Güya həmin konqres dünya iqtisadi böhranının səbəblərini müzakirə etməli. Bu iqtisadi böhrandan çıxışın yolları üzərində fikirlər söylənməli və s. və s. Əndərabadi bir şey. Dünya iqtisadi böhranını yaradan bunlar, dünyada belə qarşılıq yaradan, iqtisadiyyatı bərbad edən bunlar, iqtisadi böhranın çıxış yollarını göndərmək üçün elmi konferans keçirmək ideyası da bunlar tərəfindən irəli sürülür. Ona görə də güclü surətdə qərar alındı ki, indi adamlar gəlir, birinci Pulkova aeroportunu nişan götürürük. Daha sonra onların əsas Leningradı əsas qoruyan Kronstadt. Kronstadt yadımızdadırsa 1917-ci ildə Böyük Oktyabr Sosialist İnqilabının qələbəcə çalınması üçün matroslar oradan qış sarayına hücum eləmişdilər. Yəni Böyük Oktyabr Sosialist İnqilabın mərkəzi eləmi? Mərkəzi. Amma indi bu saat o Kronstadtda həm də çox böyük bir hərbi dəniz qüvvələri yerləşir. Rusiyanın demək olar ki, həm sualtı donanması, həm də ki, suüstü donanmaları, esminetslər, korsetlər, ondan sonrasına səhv etmirəmsə, sualtı qayıqların, atom sualtı qayıqlarında əsas hissəsi orada yerləşir. Və qərar aldılar ki, Kronstadtı da vurulsunlar. Və mümkün qədər sualtı qayıqları da vurub sıradan çıxarsınlar. Bundan başqa əsas zavod neft emalı zavodu. Baxın, Zelenski deyir ki, bu zavod özü də deməli müharibə üçün işləyən bu neft sənayesi obyektinə qədər olan məsafə təxminən 1100 kilometr deyir Sankt-Peterburqdakı həmin o neft terminalına qədər olan ərazi və Kronstadt bazasında da hərbi hədəflərə zərbələr indirilib deyə Zelenskinin açıqlamasında deyilir. O zavodlar, neft emalı zavodları bütünlüklə donanma üçün işləyir və donanma üçün yanacaq hazırlayır, sürtkü materialları hazırlayır və o sarıdan Rusiyada ən böyük zavoddur. O zavodun da vurulması nişangahda olan əsas hədəflərdən, zərbə hədəflərindən biri idi. Gecə saat 3-ün yarısında hücumlar başladı. Birincisi o neft emal zavoduna hücum başladı. Və özü də mənə belə gəlir ki, Ruslar hazırlıqlı deyildilər. Çünki uçan pualar, ondan sonrasına atılan raketlər, o dediyim qanatlı raketlərin heç birini tuta bilmədilər, vura bilmədilər. Və bunlar bütün zərbələrini neft ayırma zavoduna indirdilər. Ondan sonrasına sualtı qayıqlara indirdilər. Sualtı qayıqların məhv edilməsi barədə məlumat yoxdur. Amma neft ayırma zavodunun 14
çəni, 14 çəni, o hər çənin içərisində 90 ton dizel yanacaq, aviasiya yanacaq, nə bilim, sualtı qayıqlar üçün yanacaq var. Bunların hamısı alovlandı, yandı. 14 dənə çən. Bu, Rusiyanın müharibə tarixində ən böyük itkisi idi. Bundan başqa, bəli, bir dənə esminesi vurdular. Esmines sizindir, onu elan etdiniz. Esmines elə hesab edin ki, təyyarə daşıyan gəmidən sonra ikinci böyük gəmidir. Onun göyərtəsində 2, 3, bəzən də bir neçə ədəd vertolyot yerləşir. Bu, xüsusən də onun güclü atəş qüvvəsi var. Onda olan raketlər var. Raketlər, məsələn, həmin esmineslərdə olan raketlər uçuş uzaqlığı 1750 kilometrə qədər gedib çatır. Onlara qismət olmadı ki, raketlərdən atəş açsınlar. Vertolyotları havaya qaldırmağın da heç bir əhəmiyyəti yox idi. Esminesləri vurdular. Bundan başqa bir neçə kiçik gəmini vurdular, sıradan çıxartdılar. Qadınım, Sankt-Peterburg elə təsadüfi seçilibmi sizcə? Putinin, yəni doğulduğu şəhər kimi seçilibmi? Yoxsa məqsəd nədir? O tədbirə görəmi, foruma görəmi? Yoxsa nə? Niyə məhz yəni Sankt-Peterburg? Mən burada bir neçə dəfə demişəm ki, Ukrayna Rusiyanın Xarkova, Odessaya, Lvova, ondan sonrasında Kiyevə atdığı zərbələrin əvəzini Moskva və Leningraddan çıxacaq. Yəni Rusiyanın ürəyi Moskvadır. Özü belə əsaslandırır, fəlsəfəsini belə əsaslandırırdılar ki, Moskvada elitar təbəqələr yaşayır. Onlar Putinin möhkəm müdafiə edirlər. Ukrayna üzərində qələbə çalınması üçün canlarından belə keçməyə hazırdılar. İndi Moskvanı vurmaqla böyük itkiləri, böyük uçqunları, böyük zərbələri görəndən sonra onlar müharibənin nə olduğunu, nə qədər dəhşətli bir şey olduğunu başa düşəcəklər və bayaqki kimi Putini müdafiə eləməyəcəklər. Bəlkə də Putinə qarşı çıxacaqlar. Amma son anda belə fikirləşdilər ki, Moskvada xarici ölkələrin səfirlikləri var. Bu səfirliklər ziyan çəkə bilər. Əvvəl onsuz da Moskvaya zərbə indiriləcək. Bunun üçün müxtəlif ölkələrin başçıları ilə danışıqlar aparılacaq və səfirliklərin əsas heyətinin Moskvadan çıxarılması haqqında razılaşma əldə ediləcək. Ondan sonra Moskva vurulacaq. Birinci Moskva hədəfdə idi. Onun ardınca Leningrad hədəfdə idi. Leningrad böyük sənaye şəhəridir. Putin ola bilsin ki, haradasa Putinin özü ilə də əlaqəsi var. İndi Putin haqqında zadlar gedir. Müxtəlif araşdırmalar gedir. Bu araşdırmalarda göstərilir ki, Putin Leningradda cəmcümlətəni 5-6 il yaşayıbdır. Putin Rus deyil, Fin-Uqor tayfalarının törəməsindəndir. Ondan sonrasına o deyirlər ki, Gürcüstanda anası var, o da onun anası deyil. Bu tamamilə anası, atası tamamilə silinmiş, belə deyək, yaş kağızlarından silinmiş və izi itirilmiş adamlardır. Bu adam çox müəmmalı və gizlin avtobiyografiyaya malik olan bir adam deyil. Ona görə də Putin haqqında, Putin görürsünüz, öz antropoloji quruluşuna görə Fin-Uqor, yəni bu Fin-Uqor tayfaları Rus xalqının formalaşmasında rol oynayıbdır. Fin-Uqorlar öz mənşəyinə görə Tatar-Mongol mənşəlidirlər bunlar. Gözü qıyıq, alma yanaq. Siz əgər Putinə fikir versəniz, gözü də qıyıqdır, alma yanaqdır. Valla yanaqları botoksdur. Zamanında alma olduğunu görünmürdü, indi botoksdan ola bilər. Yox, bu balaca
Antropologiya təkcə yanaqlardan bilinmir ki, üç cizgilərindən, cizgilərdən bədən bilinir. cizgilərindən və s. Antropologiya elmi də onu öyrənir. Bəli. Nəysə, indi bizim peşəmiz deyil, onu araşdırırlar, çox geniş yayılır. Yo, mən bu sualı niyə görə verdim? Çünki Putin də Kiyevi hədəf seçmişdi axı bir gün əvvəl. Məsəl üçün Sky News-un müxbirləri əsaslandırır ki, Vladimir Putin niyə belə bir zərbə endirdi? Yəni Kiyevə iki səbəbi göstərirlər. Deyirlər ki, əvvəla öz əhalisi üçün müsbət bir fon yaratmaq, yəni xəbər fonu yaratmaq üçün, yəni Rusiyadakı neft emalı məsələlərinə Ukraynanın hücumları və döyüş meydanında uğurların olmaması fonunda Putin əhaliyə göstərmək istəyir ki, o ölkəsini qoruya bilir, cavab zərbəsi endirə bilir. Lakin bu uğursuz cəhd idi deyir və əslində Rusiyanın geri çəkildiyini göstərdi. Putin bu hücumla ölkə daxilində öz nüfuzunu qorumağa çalışır. İkinci isə bu kütləvi hücum Donald Trump'ın diqqətini cəlb etmək üçündür. Sky News yazır bunu. Çünki yaxın şərqdəki vəziyyət səbəbindən ABŞ administrasiyası Ukraynadakı müharibəni dayandırılması üzrə sülh danışıqlarına daha az diqqət ayırmağa başlayıb və ümumiyyətlə hazırda görüşlər ümumiyyətlə dayandırılıb və indi Sky News da yazır ki, bəli, ABŞ-ın Rusiya iqtisadiyyatına mümkün investisiyalarda yaxın gələcəkdə baş tutmayacaq. Bundan əlavə Qərbin tətbiq etdiyi sanksiyalar da qüvvədə qalır. Bir sözlə iki əsas səbəb, yəni Putin öz nüfuzunu mən əldə döyüşə bilirəm və görürsünüzmü, yəni Kiyevi hədəfə aldım, orada insanları öldürdüm, özü mülki əhalini, bağçaya qədər, nə bilim, məktəbə qədər, doğum evinə qədər vurublar orada. Bu mənada mən o sualı soruşdum ki, niyə məhz yəni Peterburq, niyə bu dəfə Moskva yox, məhz Peterburq, yəni Putinin doğulduğu şəhər baxımından soruşurdum. Müharibə başlayandan iki şəhər, Sankt-Peterburq və Moskva hərbi səfərbərliyə cüzü tabe tutulubdur. Cüzü. Və özü də xət bundan ibarət olubdur ki, o şəxsləri ki, tutalım ki, işsizlik, nə bilim, həbs çəkib, həbs müddətini qutarıb gəlibdir. Ondan sonrasına avara bir sərgərdan həyat tərzi keçirir bunları. Putin deyirdi ki, Moskvada və Leningradda elit təbəqə yaşayır. Hamısı oxumuşdu, hamısı, belə deyək, ölkənin taleyi üçün yanan adamlardır. Bunları biz müharibə meydanlarında qırdıra bilmərik. Amma uzaq asaylı xalqların nümayəndələrini zorla tutub basırdılar cəbhəyə. İndi Zelenski isə bu Putin deyilən cənablara başa salmaq istəyirdi ki, sənin elit əhalin başa düşməlidir ki, müharibənin ağırlığı nə deməkdir? Ukrayna xalqı sənin atdığın balistik raketlərdən necə əziyyət çəkir? Sən nə qədər insafsız, mürüvvətsiz adamsan ki, doğum evlərini, uşaq bağçalarını, ondan sonra orta məktəbləri balistik raketlərlə vurursan. Qoy indi sənin o elit seçmə dediyin və müharibəyə, hərbi səfərbərliyə cəlb etmədiyin adamlar başa düşsünlər ki, müharibənin ağırlıqları nə deməkdir, əzab əziyyəti nə deməkdir. Yəni, bu da bir taktikadır. Özlərində hiss et. Özlərimdə hiss et. Ay sağ ol, özlərimdə hiss et. İndi onsuz da biz demişik ki, bəziləri bunu qəbul etsə də, etməsə də, müharibədə strateji üstünlük tamamilə Ukraynanın tərəfinə keçibdir. Ondan taktiki üstünlük də həmçinin. Siz dediniz ki, Putin deyir ki, bu dronlarla bunlar nə edəcək ki? Dron vurub sənin bütün artıq ölkədə istehsal olunan, yanacağın istehsal edildiyi neft ayırma zavodlarının 50%-dən çoxu sıradan çıxarılıb. 50% böyük, çox böyük rəqəmdir. Bir çox əyalətlərdə benzini əhaliyə zadla satırlar, nədir? Talonla. Talonla satırlar. Amma hətta dilə gəlib, ötən gün Maliyyə Nazirliyi, bankir, ölkənin baş bankiri ki, hərbiyə xərcləri azaltmaq lazımdır. Yəni, iqtisadiyyat o qədər bərbat. Amma Putin dedi ki, yox, açıqlaması var idi, çox maraqlı ki, digər sahələrdə ixtisarlar edin, azalmalar edin, amma hərbiyə azaltmayın. Niyə? Niyə qabilməliyim? Çünki müharibəni davam etdirməlidir. Etdirməsə nə olar? Hakimiyyətdən gedər. Gedər.
Təkcə getməz, həyatdan da gedər. Həyatdan da gedər. Sağ saxlamazlar. Bütün Bu, bəli. üzr istəyirəm. Buyurun. Bu Milli Bankın, Rusiya Milli Bankının sədri Nigmatullin. Tatar qızıdır. Çox savadlı bir adamdır. O inflyasiyanı müəyyən qədər cilovlaya bilibdir. Bəli. Ondan sonrasına rublun dəyərdən düşməsinin sürətini azalda bilibdir. Amma o bir dəfə Putinlə üz-üzə gəldi. O dedi ki, hərbə, məsələn, raket qayırma sənayesinə niyə az pul, valyuta ayrılır? O dedi ki, əlimi xəzinənin kaşalokuna atıram, əlimə heç nə gəlmir. Əlim boşa çıxır. Gedir. Yoxdur, pul yoxdur. Onda ona əsəbləşmişdir ki, əgər onda siz valyuta tapa bilmirsinizsə, vəzifənizdən istifa verin. Dedi, mən çoxdan istifa verməyə çalışıram, siz məni saxlayırsınız. Ondan sonra gülüb dedi ki, yox. Sizin istifaya getməyiniz bizə xeyir verməz. Siz qalın bu xətti davam etdirin. Pul sən neft sata bilmirsən, qaz sata bilmirsən, başqa şey sata bilmirsən. Pul sənə hardan gələcək? Heç kim də sənə borc vermək istəmir, kredit vermək istəmir. Ona görə də hamı da deyir ki, kimə bu müraciət edirsən ki, mənə borc pul ver, kredit ver, nə bilim nə ver, deyir ki, müharibəni dayandır, ondan sonra danışarıq. Sən də müharibəni dayandırmaq istəmirsən. Hələ başqa ölkələrə də belə deyək, cəbhə açmaq istəyir. Bax, Ermənistanda seçkilərdir. Elə bir neçə gün qalıb, ayın 7-sində Ermənistanda seçkilərdir. Dünən deməli bir mardan var onlarda. Çıxdı Salavyovun efirində dedi ki, 500 desant göndərək, hakimiyyəti devrəyib Ermənistanda. Bugün yenidən həmişə Azərbaycanla bağlı danışan Zatulin yenə də Ermənistan əldən çıxır, Avropaya üst tutur fikirlərini. Yəni belə təhrik edici Zaxarovanın açıqlaması oldu. Onun da açıqlaması olduqca sərt idi. Yəni biz buna imkan verməyəcəyik. Hədə var, qorxu var, təhdid var, barmaq silkələmə var. Nə edə bilər sizcə? Ermənistandakı seçkilərə təsir edə bilərmi? Bir lakanik danışaq. Çünki mövzumuz çox. Əvvəla seçkilərə təsir etmək üçün oradakı erməniləri yığıb göndərirlər Ermənistana. Bəli. Ermənistan xüsusi xidmət orqanları isə təyyarə meydanında oradan gələn ermənilərin hamısını həbs edərək Rusiyanın xəfiyyəsi kimi, agentura şəbəkəsinin üzvü kimi tutub dama aparırlar. Bəli. Bu işin bir dənə belə deyək də təmizləyici məqamı. Sonra Türkiyənin xüsusi təyinatlı qoşunlarının hamısı Araz və Arpa çayı boyunca düzülübdür. Əgər Rus qoşunları Ermənistana girsə, Gürcüstan ərazisindən Ermənistana girməyə çalışsa, Türkiyə qoşunlarının bu xüsusi təyinatları, başqa qoşun növləri, onların hamısını demirəm mən. O cümlədən də bizim qoşunlar Ermənistan sərhəddi boyu düzənlənib. 102-ci briqadanın ağzında canlı divar hörüləcək. Ermənilərdən ibarət. Sonra baş nazirin tərəfdarlarından ibarət 3 qat, 4 qat canlı divar hörüləcək ki, onlar oradan çıxmasın. Onun arxasında güclü artilleriya qurğuları düzələcək. Əgər onlar cəhd edib, adamlara atəş açsa və qapını açıb hücum etməyə çalışsa, artilleriya işə düşəcək və Rusiyanın 102-ci briqadası mərmi yağmuruna məruz qalacaq. O biri tərəfdən də Türkiyə lazım olan hər şey təyyarədən tutmuş artilleriya qüvvələrinə və əsasən də xüsusi təyinatlılara. Türkiyənin xüsusi təyinatlıları aman verməyəcək. Aman verməyəcək və orada Ermənistan o qədər də ölü deyil ki, özündə dəstələri var, özündə ordusu var. O ordunu Gürcüstanla sərhəddə yerləşdirirdi. Heç cəhd eləməz mənə elə gəlir ki, Rusiya qorxar bunu eləməyə. Çünki bir həftə bundan əvvəl Rubio gəldi, getdi, Amerika özünü göstərdi ki, mən buradayam. Mən bu seçkilərin yanındayam. Hər halda bunu risk eləyərmi Rusiya sizcə? Məncə etməməlidir. O nə dedi? Bu oğlan çox gözəl oğlandı. Baş nazir deyil.
Bu oğlanı mən çox sevirəm. Mən əminəm ki, bu oğlan seçkilərdə qələbə qazanacaq. Yenidən Ermənistanın baş naziri olacaqdır. Biz də əlimizdən gələn köməyi ona göstərəcəyik. Bundan artıq nə deyə bilər? Cıqqırını çıxara bilər. Mənim zənnimcə çıxarmamalıdır. Mənim zənnimcə burada şişirtmə, burada kiminsə kompliment söyləmək yoxdur. Avropa Birliyi gəldi orada özünün böyük toplantısını keçirdi. Avropa Siyasi Şurası gəldi özünün orada zirvə toplantısını keçirdi. İndiyənə qədər Ermənistana 2000-dən çox güya Azərbaycan tərəf sərhədləri boyunca atəşkəs rejiminə nəzarət etmək üçün adamlar göndərilibdir. Azərbaycan sərhədlərində heç bir təhlükə yoxdur. Çox maraqlıdır ki, Rusiyada həm də Ermənistana qarşı iqtisadi təzyiq artır da. Yenə də bizdəki kimi onların da pomidorundan qurd çıxdı. Fitosanitar, nə bilim, təhlükəsizliklə bağlı tədbirlər həyata keçirdi. Paşinyan dünən Erdoğana zəng elədi. Çox maraqlıdır. Hər kəsi bu gün o zəng haqqında danışır ki, yəni Rusiyanın iqtisadi təzyiqi artdığı bir vaxtda Paşinyan niyə Rəcəb Tayyip Erdoğana zəng elədi sizcə? Ermənistan Türkiyəyə pomidor göndərməyəcək, xiyar göndərməyəcək. Sözsüz ki, bunların Paşinyan və Erdoğan səviyyəsində indiyənə qədər tutalım ki, vitse-prezidentlər səviyyəsində danışıqlar olub. Söhbət Rusiyanın Ermənistana basqın edəcəyi təqdirdə Türkiyənin hərəkətlərindən gedir. Türkiyə, Erdoğan dedi ki, Erdoğan söylədi ki, Cənubi Qafqaz vaxtı ilə Osmanlı İmperiyasının nəzarətində olubdur. Bugün isə Türkiyə qoşunları vurub Xəzər dənizini keçməklə Orta Asiyaya çıxacaq. Məncə bundan ciddi dərs çıxarılmalıdır. İndi Türkiyəyə atom bombası atmayacaq ki, ata bilməz ki. Bir sözlə Rusiya taqətdən düşmüş, halətdən düşmüş bir vəziyyətdədir. O Ermənistana nə göndərəcək? Tutalım ki, onun göndərəcəyi qüvvələr Rostovda yerləşən 64-cü ordunun qüvvələridir. Sırada gün Kiyevdən atılan pilotsuz uçuş aparatları həmin 64-cü ordunun qərargahını vurdu. Qərargahda baş qərargah rəisi öldürüldü. Ondan sonrasına bir neçə diviziyanın komandirləri və ya sıra vəskərləri sıradan çıxartdı. Zelenski İrəvana gələrkən söz vermişdi ki, Rusiya əgər Şimali Qafqazdan hücuma keçəcəksə, fasiləsiz dron atəşinə tutulacaqdır. Bu qədər qırğına getməyə cəsarət eləməz, cəmaat ayağa qalxar. Və mən demək istəyirəm ki, Rusiyanın hədə qorxularının, hərbə zorbalarının heç bir perspektivi yoxdur. Onlar heç hücum etmək niyyətinə də mənim zənnimcə düşməyəcəklər. Hara hücum eləyəcəklər, haradan hücum eləyəcəklər? Yol yoxdur. Bir Lars məntəqə var, keçid məntəqəsi var. O keçid məntəqəsi nə qədər tank keçirəcək, nə qədər BTR keçirəcək, nə qədər əskər keçirəcək. Və üstəlik də həmin Lars keçid məntəqəsini Ukrayna pilotsuz uçuş aparatları ardıcıl zərbə indirəcək. Sonra mən inanmıram ki, Gürcüstan xəyanət eləsin və Rusiyanın tərəfində duraraq Rusiya qoşunlarının Lars məntəqəsindən keçmələri üçün şərait yaransın, sonra yol cəhənnəm gəlsin Gürcüstan və Ermənistan sərhəddində onlar üçün daha mülayim şərait yaradıb, onları Gürcüstan, Ermənistan ərazisinə buraxsın. Bu mümkün görünmür. Bu tarixi düşmənçiliyə, ədavətə səbəb ola bilər. Özləri də Rusiyadan
nifrət edirlər Rusiyaya, xalq. Bir sözlə Rusiyanın elə bir qüdrəti yoxdur. Yeganə qüdrəti atom silahıdır. Mən onların atom silahına o qədər də inanmıram. Mən vaxtilə burada danışmışam ki, atom silahı köhnəlib, yanacaq yararsız vəziyyətdədir. Hər 10 ildən bir atom silahının yanacağı dəyişdirilməlidir. 30 ildən çoxdur ki, o tökülmüş yanacaqdır. O yanacağı dəyişməyiblər. Buna imkanları yoxdur. Ona görə də havaya qalxan o balistik raketlər ikinci pillədə, bəziləri birinci pillədə partlayıb sönəcək. Çünki təkcə yanacaq köhnəlməyib. Yanacağa alışqanı işə sala biləcək toku aparan, elektriki aparan naqillər də çürüyüb sıradan çıxıbdır. İndi bir Areşkinlə öyünürlər, o Areşkin də neyniyəsi deyil. Mən sözümü nəyə gətirmək istəyirəm? Mən əminəm ki, seçkilər başlayana qədər Trump Putinə zəng vurub ona bir qulaq vurması verəcək. Və deyəcək ki, əgər siz axı onlar sözləşmişdilər ki, sanksiyaları biraz zəiflətsinlər, azalsınlar. O deyəcək ki, əgər siz başqa cür hərəkət etsəniz, biz Ermənistana kömək eləyəcəyik. Üstəlik də sanksiyaların miqdarını artıracaq. Onsuz da Avropa Birliyi sanksiyaların miqdarını artırma haqqında yeni bir qərar əldə edibdir. O kölgə tankerləri var. O kölgə tankerlərinin hamısını vurub sıradan çıxaracaqlar Avropa Birliyi. Sən bu qədər dünyaya qarşı döyüşə bilməzsən, əzizim. Sənin adam əskərlərinin içərisində Ferrarilər en qədər. Sənin əskərlərinin içərisində biri qabağa düşüb, biri təbliğat aparıb onları, məsələn, tutalım ki, təbliğat aparıb tatarları öyrətsə ki, gəlin bu rusları, rus əskərlərinin hamısını qıraq. Dərhal uyacaqlar, cana yığılıblar palçığın içində, ondan sonrasına yemək yox, ondan sonra nə qədər qaviyədi ilə yemək olar, buz kimi qaviyədi ilə. Ona görə də bu adamlar, məsələn, başda oturan o Putin, ordunun vəziyyətindən qəti xəbərdar deyil. Çünki bu bunkerindən kənara çıxmır. Çıxsa bunkerindən gəlir o nədir, Qurultaylar Sarayına. Qurultaylar Sarayında çıxır, orada kabineti var. Onun kabinetində görüşləri keçirir. Bir də liftlə düşür aşağı. Metro qatarı ilə, özdə metro qatarı zirəhlənmiş qatardır. Gedir yenə də o yer altındakı bunkerinə. Belə ölkə idarə edirlər. Ölkədən xəbəri qətiyyən yoxdur bunun. Qətiyyən yoxdur. Gerasimov gəlib, istənilən yalanı ona satır. Elə bugün Müharibə Araşdırmaları İnstitutu vardı Amerikada. Onlar da təxminən elə bir şeylər deyirlər, Qabil müəllim. Deyirlər ki, Putin ehtimal ki, Rusiyanın cəbhə xəttində qələbə qazana biləcəyinə inandığı üçün müdafiə xərclərini də azaltmaqdan imtina edir və ümumiyyətlə rəsmilərin iqtisadiyyata təzyiq barədə xəbərdarlıqlarına baxmayaraq Putin müdafiə xərclərini azaltmır və Ukraynadakı müharibəni bitirmək üçün müqavimət göstərir. Çünki cəbhədəki vəziyyətdən xəbəri yoxdur. Bax, belə bir Müharibənin Araşdırmaları İnstitutunun açıqlamalarıdır. Yaxşı, müharibənin müəyyən dövründə Rus qoşunları Ukrayna ərazisinin 40%-ni istila etmişdi. Məncə sizin də yadınızdadır, elə deyilmi? Bəli, bəli. İndi Ukrayna qoşunları ərazilərinin çoxunu azad edibdir. Cəmi cümlətəni 16% ərazi, 16%, 40-dan 16-nı çıxaq, 24% torpaqlarını bunlar azad ediblər. O cəbhənin ilkin xətti boyu keçən səngərlərin hamısını ələ keçiriblər. Blindajların hamısını ələ keçiriblər. Rus qoşunları Xarkovun cəmi cümlətəni bir neçə kilometrliyindədir. Ukrayna qoşunları Rus qoşunlarını vuraraq Belovoje şəhərinə tərəf qovub çıxartdılar, öz səngərlərinə çıxartdılar. 40 kilometr onları vurub Xarkovdan uzaqlaşdırdılar.
Bu saat bir Rusiyanın möhkəm dayandığı yer Donetsk'dir. Müəyyən qədər möhkəm dayandığı yer Lugansk'dir, Kırım'dır. Bu Kırım'da da ahali qalmayıbdı. Kırım'da da böyük güc qalmayıbdı. Hər gün Kırım ateş altındadır. Drone ateş altındadır. Ona görə əskər başını səngərdən və yaxud blindajdan kənara çıxara bilmir. Və o Solovyovun, o birisilərinin, Bayevin də, nədir onların? Mardan falan. Onların apardığı o verilişlərdə ham deyir ki, bugün sabah Kırım düşəcək. Kırım düşəcək. Yəni Kırım'ı alacaqlar geri. Bugün sabah Kırım körpüsünü bir hissəsini sıradan çıxaracaqlar. Aydındır və əziz tamaşaçılar, verilişimizi lütfən bəyənin və paylaşın. Qabil müəllim həm də efirimizdə elə bir vaxta gəlmişsiniz ki, sabah 4 iyun qiyamıdır. Onun il dönümüdür. Dostlar, deməli 4 iyun qiyamı da tarixə bir qara bir ləkə kimi yazılıb. Əslində, deməli bu hadisələr yaxın və uzaq keçmiş deyə bilərik. Əslində tarixdə uzaq bir dönəm yoxdur. 100 ildə çox yaxın bir dönəmdir. Amma bu hadisələr isə 93-cü ildə baş verdi. 4 iyun qiyamı kimi. Surət Hüseynov, mən ona hərdən belə deyirəm, Yun qiyamı. Təkcə iyun yox, Yun. Yun müəssisəsinin başında duran bir adam. Elə bir reportajım olmuş idi ki, Yundan 4 iyuna belə bir yol gələn bir adam idi. O da Rusiyanın işləri idi mi? Rusiyanın adamı idi da Surət Hüseynov, yoxsa necə? 100%. Götür Rusiyada da yaşadı da ömrünün qalan iyunu da. 100% Rusiyanın adamı idi. Və siz dövlət müşaviri idiniz o vaxtda. Mən o vaxt bu hadisələri necə xatırlayırsınız? Belə xatırlayıram ki, bizim ordu o zaman güclü hücuma keçmişdi. Dağlıq Qarabağın xeyli hissəsi, Meşəli, Kərkicahan, düzdür, Xocalıda soyqırım olmuşdu, amma Xocalı zaten hamısını almışdı. Kərkicahan Şuşanın böyründə böyük bir kənddir. Kərkicahandan Xankəndinə 12 kilometrdir. Həmin o 12 kilometrlik ərazidə isə Goranboy batalyonunun komandiri Maşallah Əhmədov, milli qəhrəmandır. Onun qoşunları dayanmışdı. Özünün müdafiə dəstələri idi. Yəni təlim keçmiş ciddi qoşunlar deyildi. Onlar, amma artilleriyaları var idi, ondan sonra digər müasir növlü silahları var idi. Onlar, mən şəxsən Maşallah Əhmədovla söhbət eləyəmişəm, şəxsən. O mənə deyirdi ki, biz Kərkicahandan artilleriya atəşinə tutanda Xankəndini ermənilər dovşan kimi qaçırdılar. Yəni, böyük üstünlük əldə edilmişdi. Hətta o dövrdə ermənilər danışıqlara getmək, nələr, sanki güzəştlər edə biləcəyi haqqında fikirlər söylüyorlar. Mən hər şeyi deyə bilmirəm, demək istəmirəm, amma o dövr bizim xeyrimizə inkişaf edirdi. Ruslar Azərbaycan ordusunun qüdrətini görərkən bir pərxaşlıq yaratmaq istədilər. O pərxaşlıqda da bu başıboşdan istifadə elədilər. Surət Hüseynovdan. Surət Hüseynovdan. Surət Hüseynov özündən belə bir uydurma uydurdu ki, güya onu arxadan kimlərsə bir neçə dəfə çalışıb ki, vursun. Güya o çox böyük işlər görür və onun uğurlarının qarşısını almaq istəyirdi. Nə qədər səfih bir söz. Sən vətənini xilas edirsənsə və bunu hamı alqışlayırdısa, o zaman müəyyən hörməti var idi. Milli qəhrəman idi, həm də deyirsən. Milli qəhrəman idi, bəli. Səni kim arxadan vuracaqdı? Niyə vurmalıydı? Niyə bizim ordunun uğurlarını belə hörmətdən salmalıydı? Mən o zaman Bərliyə komandirovkaya getmişdim, məzuniyyətə getmişdim. Mənə gəldilər, xəbər verdilər ki, bəs belə-belə Dağlıq Qarabağ tərəfdən, Ağdam tərəfdən qoşun karvanı, tanklar, BTR-lər, nə bilim, avtomobil maşınları üzərində əskərlər gəlir.
Oturduq maşına tez Gəncəyə gedən yolun üstündə də o Bərdənin içindən gəlib keçir. Getdik ora, bir neçə nəfər də rayon rəhbərliyindən belə. Gördüm əməlli başda ordu hissələri gəlib keçir. Amma surəti görmədim orada. Surət yoxdur da. Əmri verir, özü tülkü kimi hardasa gizlənibdir. Torpağı qulağında olsun, ölüdür, amma vətənimizə xəyanət eləyib. Ona görə dalınca olanları danışıram. Mən ona böhtan atmayacağım. Onun elədikləri əməllərin çoxunu danışsam, yerindən titrəyər. Gəldik, əlimizdə də balaca bayraq vardı. Bayrağı qaldırdık, qabaqda gedən tank dayandı. Hara gedirsiniz? Ay bala, tankdan başını çıxartdı. Dedi ki, texnikanı təmir aparırıq. Hara aparırsınız? Gəncəyə. Bu texnikanı burada Bərdədə də təmir eləmək olar. Gəncədə dedim, Tərtərdən mən Tərtərliyəm. Mexanika zavodu var. Gözəl də bir direktoru var. Orada hər şeyi təmir edir. Top bırakırdılar. Minamyot bırakırdılar. Tərtərin mexanika zavodunda, hərbi zavodudur. Yox, bizə belə əmir verilibdir, biz Gəncəyə getməliyik. İndi mən və yaxud da ki, icra başçısı neyniyəsidir ki, nə ayrasıdır ki, biz yalnız Bakıya məlumat verdik ki, bəs belə-belə. Surətin dəstəsi artıq Bərdənin içərisindən, körpünün üzərindən keçdi, getdi. Məni rəhmətli Heydər Əliyevlə çalışdırdılar, soruşdu, nə məsələdir, nədir bu? Dedim, belə bunlar az qalırdı tank adamın üstünə sürə. Mən bunların bir neçəsindən, məni tanıyan da oldu da, dedim, dövlət müşaviriyəm, yox, dedi, biz sizi televizordan tanıyırıq da. Bizim üçün dövlət müşaviri əhəmiyyətli deyil. Politolog kim tanıyırlar da siz o vaxt? Dedim, bu nə işdir? Dedi, heç biz özümüz də bilmirik nə işdir. Dedi, surət göstəriş verir ki, ordunu Kərkicahandan ordunu çəkin. Orada zat tək qaldı. Maşallah Əhmədov, öz dəstəsi ilə. Ən güclü silahlar da bunda idi. Dedim, çəkdi dəstəni apardı, getdi remont adı altında. Mənə dedi, təcili qayıt gəl Bakıya. Qayıtdım, gəldim Bakıya. Və qısa bir müşavirə keçirildi. Müşavirədə belə qərar alındı ki, bu oğlanın çox uzağa gedən fikirləri var. Biz onu qabaqlamalıyıq. Onda hələ Heydər Əliyev Ali Sovetin sədri idi. Prezident seçilməmişdi. Belə qərara alındı ki, bunu hələ dəyib toxunmayaq. Biz gedək Gəncədə bir onunla söhbət edəyək, görək. Özü də Gəncədədir. Getdilər, mən də getdim onunla birlikdə Gəncədə söhbətə. Bunlar indi məxfi görüş keçirdilər. İndi bəzi şeyləri biz bilmirik, nə danışdılar. Mənim bildiyimə görə o deyilmiş ki, güya onu öldürmək istəyirlər sənin komandanla. Bir nəfərin adını çəkirlər, adını çəkmək istəmirəm. Güya o başında da o durur. Ya iki nəfərin, iki dostun adını çəkirlər ki, məni üzərində 30 kiloqrama qədər partlayıcı maddə olan bir adam həmişə məni təqib edir və o partlayıcı maddə ilə birlikdə partladıb özü də ölməlidir, məni də öldürməlidir. Hamısı uydurma, əfsanə bir şeylər. Sonra orada nəysə görüşlərdən sonra görüşlərdə də axmaq fikirləri olan adamlar var idi. Yəni suiqəst eləmək, məsələn, Milli Qabardiyanın 40 əskərinə başda onun komandiri olmaqla Tahir adlı, Allah ona rəhmət eləsin, mənim tələbəm olmuşdu. Çox igid bir oğlan idi, Gədəbəy rayonundan idi. Onlar avtobusda oturanda Surətin o
narkoman əsgərlərimi deyək, silahlı dəstələrimi deyək, avtobusa ateş açıb 40 nəfərin hamısını öldürmüşdü. Allah hamdolsun bir qanlı günlər. Yəni xaotik bir vəziyyət, Xaotik bir xaos. vəziyyət, adamın ürəyindən qan axırdı. 40 dənə cavan oğluna nətər ateş açmaq olar? Özümünkündəndir, özümün adamlarını. Bunlar da yalandan müxtəlif şeylər uydurmuşdular. 707-ci briqadaya təhvil almaq istəyərkən briqadanın əsgərlərinə ateş açılıb, nə bilim nə. Biraz burada mən qarma-qarışıq danışıram, nizamlı danışa bilmirəm, həyəcanlıyam. Amma hər şeyi hakimiyyət orqanlarının üzərinə yıxırlar. Sözünün heç nəyi sübut eləmək olmur. Avam danışıqları ilə, avam danışıqlarıyla, yeri gələndə söyüşləri ilə, adamın təhqirləri ilə adam canından bezirdi. Sonra yeriyə qayıtdıq, Bakıya qayıtdıq. Bakıda məsələləri müzakirə elədik. Bakıda əməliyyat hazırlanmışdı. Elçi bəy prezidentdir, qalır. Heydər Əliyev Ali Sovetin sədridir. Əməliyyat planını da baş qərargah hazırlamışdı. 17 dənə Kobra tipli helikopterimiz var. Bunun da cəmcümlətəni 8-dir, 10-dur tankı var. Bir 3-4 dənə də köhnə BTR var. Ətrafında uzağı 400 nəfərə qədər çoxu zek olan həbsxanadan çıxmış adam var. Baş qərargah rəisi müdafiə Dadaşov idi onda. Dadaş Rızayev. Dadaş Rızayev idi. Belə aydın şəkildə qısa yığıncaqlar elədi. Biz onlarla hərbi hissənin önündə kiçik bir toqquşma düzəldirik. Sonra güya həmin toqquşmadan qorxub qaçırıq. Qaçırıq Qobu düzü deyirlər, Qobu düzü. Orada indi oraları da deyəsən məskunlaşdırıblar. O xanlara gedən yol üzərində belə boş yer idi. Qobu düzünə çəkirik. Zadlar, vertolyotlar Yevlaxda yerləşir. 17 vertolyot. Və onları Qobu düzünə çəkirik. İndi arxadan ateş açırlar, ölən olur, ölməyən olur. Amma biz imkan daxilində özümüzü qoruyuruq. Və onlar Qobu düzünə tanklarla birlikdə bizim üzümüzə hücuma keçirlər. Ayaq qoyan kimi vertolyotlara qalx əmri veririk. Vertolyotlar da tankları bir-bir deyir, cücəni necə vurur, sıradan çıxarırsan. Onlarda da deyir, PTR raketləri var. O raketlər vurur, bu tankların hamısını sıradan çıxardır. Təslim ol əmri verirsən, amma təslim olmayanları da vurub öldürürsən. Çox sadə bir əməliyyat idi. Yəni bunu dövlət hazırlamış idi da? Dövlətin hazırlamış. Nə oldu sonra bəs? Sonra açığını deyim, nə olduğunu tam bilmirəm. Amma bildiklərim şeylər də var. Əməliyyatın icra edilməsi zamanı Müdafiə Naziri yoxa çıxdı. Dadaş Rızayev. Dadaş Rızayev. Yoxa çıxdı, əməliyyata da o başçılıq eləməli idi. Əməliyyata əmri, mən sonra onunla görüşdüm. Soruşdum ki, sən necə oldu? Deyir, mən ay gözlədim ki, prezident əmr verəcək, əmr gəlmədi. Mən düşündüm ki, nəsə qorxulu hadisələr baş verir. Mən də başımı götürüb bir yana getdim. Belə çox... Yəni, atdı Elçi bəyin üstünə? Atdı Elçi bəyin üstünə. Prezident niyə əmr vermədi bəs o əməliyyatın həyata keçirilməsi üçün? Elə oturub deyirdi ki, qan töküləcək, qan töküləcək. Salvador Allende Çilidə əlində pistolet zada qarşı, Pinochetə qarşı vuruşurdu. Özü də elə Pinochetin gülləsi ilə öldü. Yəni, risk etməli idi, eləmi Əbül Fəz Elçi bəy? Yəni ki, o addım atmalı idi, o əməliyyat keçirilməli idi. Əlbəttə, zat deyir ki, nədir, Marks deyir ki, hər bir inqilab o zaman nəyəsə dəyər ki, o özünü qorumağı bacarır.
Bu inqilabdır. Bu inqilabda sən özünü qorumalısan. Sənin ordunun bir hissəsi sənə qarşı qiyam qaldırıbdır. Bunun hamısını qırmalısan. Çünki bunlar onsuz da ermənidən də betər xülyalara düşüblər və beyinlərində müxtəlif zərərli fikirlər daşıyırlar. O gədə isə, o başlarında duran isə, mən onunla bir neçə dəfə söhbət eləmişəm. Söhbətdən də şəxsi söhbət yoxdur. İclasında iştirak eləmişəm, toplantıda iştirak eləmişəm. Bu adamın danışığına qulaq asanda da adam heyrət eləyir. Hansı dövrdə? Baş nazir olduğu dövrdə? Baş nazir olduğu dövrdə. Bu adam avam bir adam idi. Danışığından çobanlıq yağırdı. Neysə, bunlar 8-9 tankla oradan elə hücuma keçdilər. Dadaş Rzayev yoxdur, helikopterlər Yevlaxda qaldı. Əməliyyata rəhbərlik edən yoxdur. Başı pozukluq. Çoxlu şeylər var ki, bunu bir adam özlərinə götürüb hər şeyi həll edərdi. Eləmədi. Qorxdular, çox qorxdular. Onda o Gömrük Komitəsinin bir sədri var idi. Tahir. Yox, Tahir. O heyvanın bir eşidəcəksiniz. Sağdır. Üzr istəyirəm. Hansını deyirdiniz Gömrük Komitəsi? Yadımda. Vəliyevlə. Neysə. O onda bir söz dedi, məni çox belə tutdu. Dedi ki, tankın qabağına deyir, sinəsini verib gedən oğullar, rüşvətin qabağında deyir, aciz qaldı və dizi üstə yerə çöktü. Elçi bəyin komandası haqqında. Komandasında var. Hələ rüşvət almağa vaxt tapdılarmı ki? Heç onlar rüşvət aldılarmı ki? İndi o elə deyirdi. Mən də belə hesab edirəm. Birinin içində rüşvət almadılar da. Belə baxanda indi hansısa birinin korrupsiyaya bulaşması haqqında elə bir məlumat yox idi axı. Yox, elə korrupsiya yox idi. Vəzifəyə təminatların hamısı pulsuz təyin olundu. Bəli. Ondan sonrasına hamının qayəsi zaten o zaman vətənpərvərlik duyğuları çox yüksək idi. Və s. Amma çox heyflər olsun ki, belə bir plan qurdular. Bu planın mahiyyəti ondan ibarət idi ki, Elçibəyə çatdırdılar ki, irəliləyirdi, Yevlağı da keçmişdi, gəlib Nəvaidə dayanmışdı o düdük dəstəsindən. Dedi ki, gətirib Prezident aparatının qabağına zalp atəşli zadlar qoydular. Smerç tipli yaylım atəşli zadlar qoydular. Toplar qoydular. Ondan prezident aparatını, xüsusən də sənin mərtəbəni atəşə tutacaqlar və səni öldürəcəklər. Yaxşısı budur, bir neçə günlüyə oğlu, bir neçə günlüyə kənara çəkil, ara sakitləşəndən sonra gələrsən. Rəsul Zağa deyirdi. Rəsul Quliyev, Surət Hüseynova. Yox, Elçi bəyə. Əbülfəz Elçi bəy deyib ki, bir neçə gün kənara çəkil, sonra qayıdıb gələrsən. O da inanıb ölkədən getdi. Aydındır. Mənə elə gəlir ki, Qabil müəllim, bu 4 iyun qiyamı ilə bağlı sizlə bir dəfə başqa bir söhbət eləyə bilərik inşallah. Mən sizə təşəkkür edirəm, çox sağ olun. Deməli, əziz tamaşaçılar, Qabil Hüseynli ilə gündəmi dəyərləndirdik. Laf TV-ni isə bəyənin, paylaşın və abunə olun. Görüşəcəyik, salamat qalın. Qız başa